Salam əziz və dəyərli dostlar, dəyərli kanalımızın izləyiciləri, hər birinizi yeni videoda salamlarım. Videoya keçməmişdən əvvəl sizlərə bildirmək istərdim ki, kanalımızdakı videoları bəyənib paylaşmağı unutmayın. Ümumiyyətlə, axırıncı videolarda fikir verirəm ki, müəyyən zəifləmələr var. Səbəbini bilmirəm. Neysə, keçək sizə söz verdiyim. Hər level üzrə pulsuz dərslər, ümumiyyətlə hər bir materialın bir neçə levelda sizlərə təqdim olunmasını göstərim. Breaking News adlı bir sayt var. Deməli, bu saytın əsas məqsədi nədən ibarətdir? Sizə məsələn bir xəbər verir. Xəbəri 4 səviyyədə sizlərə təqdim edir. Məsələn, 3 səviyyədə. 3 səviyyədə. Məsələn, 4 səviyyədə. Məsələn, deyək ki, bunu mən seçirəm. Daxil oldum. Burada 27 də səhifəli dərslər var, kiçik dərslər var və dinləmə, oxuma, qrammatika, spelling və sözlər. Hamısı burada rahat şəkildə verilir. Məsələn, mən burada seçirəm sonuncu level, axırıncı, ən birinci level. Ən birinci levelı seçdikdən sonra burada print hissəsi var. Print hissəsinə vuracam və print hissəsinə vurduqdan sonra isə mündəricat gəlir birinci. Nələrdən başlayır? Birinci isə mətni təqdim edir. Sonra mətnə aid müəyyən hissələr verir sizə. Sonra isə dinləmələr verir. Dinləmələr eləmək üçün isə bunun üzərinə vuracaqsınız. Baxın, burada isə dinləmələr sizlər üçün asılacaq. Üzürlü sayın, hara getdi? Niyə açılmadı? Hə, burada, üzr istəyirəm. Listening, baxın burada, çoxca üzr istəyirəm. Və asılacaq, tamam mı? Və dinləmələri isə sizlərə aşağı, orta, yuxarı səviyyələrdə təqdim edirəm. Ümumiyyətlə, bu saytı bir neçə dəfə paylaşmışam. Amma baxmışam ki, insanlar biraz maraqsız gəlir, məsələn, belə formatda saytlar. Amma sizə bildirim ki, belə formatda dərslər çox yaxşıdır. Məsələn, siz bir dərsə həm bir neçə səviyyədə sizlər, necə deyim, əldə eləyirsiniz, yəni belə. Bu qədər. Saytı aşağıya yerləşdirəcəm. Özünüz dediyim formatda hazırlaşacaqsınız. Çox sağ olun.